Assalamualaikum. Mən adım Yoldaş Bay. Mən Ravata Texnika kursuna qatılmışam. Bizə bir 10-dan çox robotlar zətkəmiz. Hazır bizə Arduino üstündə iş yürütüb durmaz. Mən bugün Sound Sensor yardımında onu datçikin yordamında şu proyektini yasadım. Yine bu çöpek çasan işliydi. Eğer biri işitmese bu yanmıydı. Bu vacimiz lampçikamız 3 sekund yan duradı. Evvelər mən bunun vəclərini yasab bilməyədim. Birə gəlb ürəndim. Bu asan görünüşü bilən mehnət getdi.